Hər vaxtınız xeyir. Media sahəsində ciddi islahatlara başlanılır. Bununla da jurnalistikada arzu olunmayan hallar aradan qaldırılır. Artıq media haqqında yeni qanun layihəsi də hazırdır. Qanunla hansı islahatlar aparılacaq, bu medianın inkişafına nə kimi töhfələr veriləcək? Təbii ki, suallar çoxdur. Bütün bunları Medianın İnkişafı Agentliyinin Hüquq Departamentinin direktoru Rəqsanə Kərimova ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük Rəqsanə xanım. Xoş gördük. Rəqsanə xanım, qanun layihəsində ümumiyyətlə media ilə bağlı bir sıra məqamlar var. Təbii ki, biz bundan danışacağıq, amma ilk növbədə istəyərdim ki, işin icrası ilə bağlı ilk addımlar nə olacaqdı? Bundan başlayaq. Dəvətinizə görə təşəkkür edirəm. Öncəliklə qeyd etmək istəyərdim ki, hər bir normativ hüquqi akt qəbul olunduğu dövrün ictimai münasibətlərinin xarakterinə uyğun olaraq qəbul olunur. Zaman keçdikcə, ictimai münasibətlərin xarakteri dəyişdikcə, artıq həmin normativ hüquqi aktda da müəyyən əlavə dəyişikliklərin edilməsinə zərurət yaranır ki, mövcud ictimai münasibətlərlə ayaqlaşa bilsin, onları tənzimləmə qabiliyyətinə malik ola bilsin. Amma zaman keçir və elə bir dövr gəlir ki, artıq əlavə dəyişikliklərlə həmin normativ hüquqi akt yenə də ictimai münasibətlər tənzimləmə qabiliyyətinə malik olunur. Necə ki, 7 dekabr 1999-cu il tarixində qəbul olunan kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikası qanunu öz dövrünün mütərəqqi qanunlarından biri olmuşdur. Lakin illər keçdikcə informasiya kommunikasiya texnologiyalarının inkişafı nəticəsində, yeni dövrün reallıqları nəticəsində artıq həmin qanun media sahəsində yaranan mövcud ictimai münasibətlər tənzimləmə qabiliyyətini yavaş-yavaş itirməyə başlamışdır. Məhz bu zərurətə uyğun olaraq Azərbaycan Respublikasının Prezidenti Azərbaycan Respublikasının media sahəsində islahatların dərinləşməsi haqqında 12 yanvar 2021-ci tarixdə 1249 nömrəli fərman imzaladı və həmin fərmanın 7.2-ci bəndinin icrası məqsədi ilə media haqqında Azərbaycan Respublikası qanun layihəsinin hazırlanmasına başlanıldı. Həmin qanun layihəsi işçi qrup tərəfindən hazırlanıb, hansı ki Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyi də həmin işçi qrupda təmsil olunurdu və qanun layihəsinin ilkin variantı artıq hazırlanmışdır. Belə deyək, bu qanun layihəsi ümumi əgər belə deyək, onun haqqında məlumat verməli olsaq, müasir dövrə uyğun olaraq, yeni çağırışlara uyğun olaraq kütləvi informasiya vasitələri terminindən imtina edilmiş və onun yerinə artıq uzun müddətdir ki, dilimizdə ümumi işləklik qazanmış media anlayışı ilə əvəz olunmuşdur. Yadınızda hazırda qüvvədə olan kütləvi informasiya vasitələri haqqında qanunda kütləvi informasiya vasitələri dedikdə biz dövrü mətbu nəşrləri, teleradio proqramlarını, informasiya agentliklərini, internet informasiya ehtiyatlarını, kinoxronika proqramlarını və digər yayın formalarını nəzərdə tuturduq. Hazırda kütləvi informasiya vasitələri anlayışı media anlayışla əvəz olunmuş və media belə deyək, deməli, müxtəlif kütləvi informasiyaların dərc olunması və ya yayımlanmasını həyata keçirən məqsəddə istifadə olunan alət və vasitələr, ha belə onların formalaşdırdığı, onlar vasitəsilə formalaşan informasiya mühitini əhatə etməkdədir. Və buna uyğun olaraq da artıq, belə deyək, bu sahədə fəaliyyət göstərən subyektlərin belə deyək, xarakteri xüsusiyyətlərini özündə əks etdirməsi baxımından hər bir ictimai münasibətin subyekti olduğu kimi media sahəsində yaranan ictimai münasibətlərin subyekti ki, media subyekti anlayışı və buna da müvafiq olaraq jurnalist anlayışı daxil edilmişdir. Konkret olaraq burada hansı problemlər aradan qaldırılacaq? Tutaq ki, əvvəllər hansı problemlər var idi və bugün hansı problemlərin icrasına yönələcək bu qanun layihəsi? Belə deyək, hazır ki, təklif olunan qanun layihəsində müxtəlif media subyektlərinə anlayış verilməklə onların fəaliyyət istiqamətlərinin konkret sərhədləri müəyyənləşdirilmişdir ki, belə deyək, məsələn, onlayn media sahəsində fəaliyyət göstərən subyektlərlə audiovizual media sahəsində fəaliyyət göstərən subyektlərin bir-birindən fərqləndirilməsi həyata keçirilmişdir, onların anlayışları verilmişdir. Eyni zamanda artıq yeni qanun layihəsi ilə sadəcə deməli qəzetlər, yəni çap mediasının subyektləri deyil, eyni zamanda həm onlayn media subyektlər və eyni zamanda audiovizual media sahəsində fəaliyyət göstərən subyektlərin fəaliyyətlərinə dair normalar belə deyək nəzərə tutulmuşdur. Bildiyiniz kimi hazırda audiovizual sahədə televiziya və radio yayımı haqqında Azərbaycan Respublikası qanunu ilə tənzimlənir burdakı münasibətlər. Ancaq bizim təklif etdiyimiz işçi qrupunun təklif etdiyi qanun layihəsində isə bütün media subyektlərinin fəaliyyətinin vahid qanunla tənzimlənməsi nəzərdə tutulur və beləliklə həm media subyektləri üçün, həm jurnalistlər üçün daha rahat olacaq ki, bir mənbədən, bir normativ hüquqi aktdan istifadə etməklə öz fəaliyyətlərinin xarakterini müəyyənləşdirsinlər. İkinci bir tərəfdən informasiyanın məzmununa dair tələblər gətirilmişdir. Əslində bu növ tələblər informasiya, informasiyalaşdırma və informasiya mühafizəsi haqqında Azərbaycan Respublikası qanunda nəzərdə tutulmuşdur. Lakin bildiyiniz kimi həmin tələblər sırf internet
informasiya ehtiyatında yayımlanan informasiyalara münasibət nəzərdə tutulmuşdur. Bəzi müddəalar televiziya və radio yayımı haqqında Azərbaycan Respublikası qanunda nəzərdə tutulmuşdur. Bütün bu informasiya məzuna dair tələblər birləşdirilərək məhz yeni qanun layihəsində də vahid bir maddə ilə əhatə olunmuşdur. Yəni bundan sonra artıq bura daxil rəsində hamımıza tanış olan anlayışlardır. Böhtan, təhqir məsələləri və yaxud da ki plagiatla bağlı, yəni başqasının informasiyasından icazəsiz istifadə etməklə bağlı məsələlərin tənzimlənməsi üçün də müəyyən normalar gətirilmişdir və bunların hamısı da tamaşaçılar üçün, oxucular üçün, istifadəçilər üçün, kütləvi informasiya istifadəçiləri üçün keyfiyyətli məzmun, keyfiyyətli xəbər istehsalının həyata keçirilməsinə hesablanmışdır. Rəqsanə xanım, burada media reyestri də formalaşacaqdır. Ümumiyyətlə, maraqlıdır bizim üçün isə, bura hansı məlumatlar daxil olunacaqdır? Öncəliklə qısa olaraq media reyestri haqqında məlumat vermək istəyirdim. Media reyestri anlayış olaraq media subyektləri, onların redaksiyaları və jurnalistlər haqqında məlumatların sistemləşdirilməsi məqsədi ilə formalaşdırılması nəzərdə tutulmuşdur. Hazırda qüvvədə olan qanunvericiliyə əsasən mətbu nəşrlərin uçotu həyata keçirilir. Yəni hər hansı bir qəzet fəaliyyətə başlamamışdan bir həftə əvvəl müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqana qurma bu barədə məlumat verir və öz fəaliyyətinə başlayır. Və əslində eyni məntiq media reyestrində də davam etdirilməkdədir. Burada birinci fərq ondan ibarətdir ki, uçot anlayışı, reyestr anlayışı ilə ifadə olunmuşdur. Və ikinci fərq də ondan ibarətdir ki, artıq media reyestri təkcə çap media subyektlərinə münasibətdə deyil, eyni zamanda onlayn media subyektlərinə münasibətdə və lisensiya verilmiş audiovizual media subyektlərinə münasibətdə tətbiq olunacaq. Yəni onlar haqqında məlumatlar da özündə əks etdirəcək və eyni zamanda jurnalistlər haqqında məlumatlar da özündə əks etdirəcək. Sadəcə burada bir neçə məqamı xüsusilə qeyd etmək istərdim ki, media reyestrinə belə deyək təqdim edilmək üçün istər çap media subyektlərinin, istər onlayn media subyektlərinin müraciətləri və onların təqdim etdikləri məlumatlar ümumiyyətlə media reyestri informativ xarakterli bir reyestrdir. Çünki bilirsiniz ki, dövlətimiz hər zaman həm jurnalistlərin, həm media subyektlərinin inkişafında, onların fəaliyyətinin təkmilləşdirilməsinə xüsusilə maraqlı olmuşdur və hər bir layihənin icrası üçün, hər bir dəstəyin göstərilməsi üçün, inkişafın təmin edilməsi üçün bizə həmin inkişaf üçün lazım olan hüquqi və iqtisadi əsaslandırmanın müəyyənləşdirilməsidir və bunun da başlanğıcı məhz bizim nə qədər media subyektinə belə deyək inkişaf üçün çalışmalıyıq, nə qədər jurnalist inkişaf üçün çalışmalıyıq, bu məlumatların belə deyək bizdə olması xüsusi əhəmiyyəti var ki, istər onların sosial təminatının yaxşılaşdırılması, istər maddi texniki təminatının yaxşılaşdırılması, təşkilat texniki məsələlərin həll olunması, istərsə keyfiyyətli xəbər məzmununun istehsal olunmasının şərait yaradılması üçün bunlar çox önəmli məsələlərdir. Reyestr xidmətinə jurnalistlər üçün güzəşlər də nəzərdə tutulubdur. Ümumiyyətlə, bizim üçün maraqlıdır ki, bu hansı güzəşlərdir, hansı imtiyazlar olunacaq onlara? Jurnalistlərə bağlı belə qeyd eləmək istərdim ki, ümumiyyətlə, jurnalistlərin media reyestrinə daxil edilməsi könüllü xarakter daşır. Yəni, əgər hər hansı bir jurnalist media reyestrinə daxil olmaq istəyirsə, o zaman müraciət eləyəcəkdir. Və jurnalistlər kimlər ki, media reyestrinə daxil olmaq üçün müraciət eləyib və qanun layihəsində tələb olunan tələblərə cavab verir, göstərilmiş tələblərə cavab verir, onda onlar müəyyən güzəşlərdən və imtiyazlardan yararlanacaqdır. Bunlar içərisində həm onların akreditasiya proseslərinin müxtəlif belə deyək tədbirlər zamanı akreditasiya proseslərinin sadələşdirilməsi nəzərdə tutula bilər. Bu istər Azərbaycan Respublikası Media İnkişaf Agentliyi tərəfindən deməli əsası qoyulan və həyata keçirilən tədbirlərdə, onlar layihələrdə, təlimlərdə iştirakla bağlı belə deyək imtiyazlar nəzərdə tutula bilər. Eyni zamanda öz xidməti fəaliyyətlərinin həyata keçirilməsi bağlı muzeylərə, qalereyalara və s. belə deyək sərbəst giriş-çıxış imkanı təmin edilməsi ilə bağlı müxtəlif güzəştlər və imtiyazlar nəzərdə tutulur. Biz qanun layihəsindən tanış olanda orada belə məqamlar var idi ki, çap mediası və onlayn medianın fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı bir sıra normalar müəyyənləşibdir. Bunlar hansı normalardır? Öncəliklə artıq əvvəldə də qeyd elədiyim kimi önəmli məsələlərdən biri həm onlayn media subyektlərinin, həm çap media subyektlərinin, həm audiovizual media subyektlərinin anlayışı verilməklə onların belə deyək fəaliyyət göstərdikləri artıq sahələrin sənədləri müəyyənləşdirilmişdir. Yəni belə deyək məsələn onlayn media subyektlərinə indiyənə qədər heç bir qanunverici kif haqqında qanunda anlayış verilməmişdir. Ümumi olaraq kütləvi informasiya vasitələri anlayışının içərisində internet informasiya ehtiyatı anlayışına da yer verilmişdir. Hazırda onlayn media
media subyektinə və onlayn media anlayış verilmişdir. Onların, məsələn, çap mediasına münasibətdə, qəzetlərə münasibətdə hazırda KİF haqqında qanunda mövzudan istinad məlumatları var ki, qəzet harda baş redaktoru kimdir, harda çap olunur, tirajı nə qədər, nüsxası nə qədərdir və s. Və eyni şəkildə artıq onlayn media subyektlərində istinad məlumatlarının qeyd olunması nəzərə tutulmuşdur. Yəni, məsələn, web saytlar artıq öz, belə deyək, özləri, öz, belə deyək, baş redaktorları haqqında, əlaqə nömrələri haqqında, hüquq ünvanları haqqında məlumatları saytlarını da əks etdirəcəklər. Digər bir tərəfdən yenə qeyd elədiyim kimi, informasiya məzmununa dair tələblər gətirilmişdir. Bu da yeniliklərdən biridir, hansı ki, bu həm də artıq keyfiyyətli xəbər istehsalının təmin olunmasına şərait yaradacaqdır. Və bununla yanaşı müxtəlif anlayışlar gətirilmişdir. Məsələn, jurnalist anlayışını biz burada qeyd edə bilərik ki, indiyə qədər jurnalist anlayış verilməmişdir bu terminə və sadəcə olaraq jurnalistin statusu hazır ki, kütləvi informasiya vasitələri haqqında qanunda jurnalist statusunun şamil olunduğu şəxslərin dairəsi müəyyənləşdirilmişdir. Təklif olunan qanun layihəsində isə artıq jurnalistə anlayış verilmiş və həm əmək müqaviləsində media subyektində çalışan şəxslərə, həm də fərdi olaraq müəlliflik hüquqları əsasında çalışan şəxslər artıq belə deyək jurnalist terminlə əhatə olunacaqdır. Bununla yanaşı jurnalistin əsas fəaliyyət növü məhz məlumatları toplamaq, onları istehsal etmək, onlar barədə fikir bildirmək, şərh etmək olan və məhz gəlir mənbəyi də bu sahədə olan şəxslər jurnalist olaraq, yəni jurnalist terminin anlayışı altına daxil olacaqdır. Digər tərəfdən informasiya agentlikləri haqqında biz danışa bilərik ki, hazırki kütləvi informasiya vasitələri haqqında qanunda informasiya agentlikləri belə deyək termindən istifadə olunsa da ona anlayış verilməmişdir. Yeni təklif olunan qanun layihəsində isə həm də informasiya agentliklərinə anlayışının verilməsi nəzərə tutulmuşdur, təklif olunmuşdur ki, informasiya agentlikləri həm media subyektləri kimi kütləvi informasiyanın əldə olunması, ötürülməsi, istehsal və yayımı fəaliyyətini həyata keçirən, həm də media subyektlərlə müqavilələr bağlamaqla onlara bu informasiyaları müqavilələr üzrə təhvil verən, onlara ötürən subyektlər kimi xarakterizə edilmişdir. Aha. Və sağlam rəqabətin formalaşması və keyfiyyətli xəbər istehsalı üçün hansı addımlar atılacaqdır? Ümumiyyətlə, hər bir keyfiyyətli xəbər dedikdə və öncəliklə, belə deyək, həm kütləvi informasiya istifadəçilərinin əsas tələb etdikləri, həm də istədikləri, arzuladıqları fərqli məzmunu özünə məxsus olan xəbərlər görmək istəyidir və buna uyğun olaraq da məhz müəlliflik hüquqlarının qorunması məqsədilə daha özünə məxsus, daha, belə deyək, xüsusi, daha keyfiyyətli xəbərin istehsalı məqsədi ilə bir media subyektinin, digər media subyektinin informasiyasından istifadəsinin həddinə dair müəyyən normalar gətirilmişdir. Belə ki, bir media subyekti başqa bir media subyektinin əgər informasiyasından istifadə edirsə və onlar arasında abunəlik və ya müqavilə mövcud deyilsə, onda həm media subyektinə istinad etməklə onun informasiyasının ən çoxu üçdə birinə istinad edə bilər. Yəni, bu o deməkdir ki, əgər biz bir media subyekti olaraq hər hansı bir informasiya, kütləvi informasiya hazırlayırıqsa, onda onun ən azı 3-də 2-si məhz bizim özümüzə məxsus olmalıdır. Yəni, o informasiyanın yaradıcısı qismində biz çıxış eləməliyik. Və qeyd eləmək istəyirəm ki, bu informasiya agentliklərinin və dövlət orqanları tərəfindən yayılan preslizlərə aid edilmir. Çünki onlar xarakter etibarilə olduğu kimi yayımlamağı tələb edən materiallardır. Və bu kimi əslində, belə deyək, normalar ona şərait yaradacaq ki, ən azından ümid edirik ona şərait yaradacaq ki, artıq media subyektləri özləri öz xəbərlərini istehsal etməkdə maraqlı olacaqlar və beləliklə biz keyfiyyətli xəbər anlayışını da belə deyək görmüş olacağıq. Və digər tərəfdən də informasiya məzmununa dair tələblər bu baxımdan xüsusi əhəmiyyət kəsb eləyir ki, informasiyanın məzmununa dair tələblərə əməl etməklə, yəni böhtan, təhqir və s. bu kimi belə deyək hallara yol verməməklə və yaxud da ki, uşaqların zərərli informasiyadan qorunması haqqında Azərbaycan Respublikası qanununa bu kimi qanunlara riayət etməklə yayılan və dərc olunan informasiyalar həm də elə öz-özlüyündə keyfiyyətli informasiyalar deməkdir. Aha. Rəqsana xanım, əslində biz bayaq buna toxunduq, bu jurnalistlərin bir-birinin informasiyasından istinadsız istifadə eləməsi. Əgər belə hallar aşkarlanarsa, qarşı tərəf hüquqi cəzası necə olacaqdır? Hansı formada olacaqdır? Təşəkkür edirəm suala görə. Ümumiyyətlə, xüsusilə bunu qeyd eləmək istəyirəm ki, əslində bu maddələr sırf subyektlər arasındakı münasibətləri, subyektlərin özləri arasındakı münasibətləri tənzimləmək məqsədi ilə gətirilmişdir. Yəni, burada üçüncü bir tərəf kimi
hər hansı bir dövlət orqanı və yaxud da Gürcüstan Respublikası Media Agentliyi iştirak etmir. Sadəcə bu normalar məqsədən ibarətdir ki, əgər hər hansı bir media subyekti görürsə ki, onun informasiyasının icazəsi istifadə olunur, olduğu kimi yayılır, onun hər hansı bir əsaslandığı normativ baza olsun ki, o həmin maddəyə, həmin müddəyə istinad eləyərək məhkəmələrə müraciət eləyə bilsin və belə deyək, bu ola bilər mənəvi ziyanın tələb olunması ola bilər, bu ola bilər əldən çıxmış faydanın ödənilməsi ola bilər. Bu kimi iddia tələbləri qoyulmaqla artıq subyekt belə deyək, öz xəbərini, özünə məxsus olan xəbərini mühafizə etmiş olacaq və eyni zamanda bu subyektlər arasında münasibətlərində, müqavilə münasibətlərinin formalaşmasına, abunəlik münasibətlərinin formalaşmasına da şərait yaradacaq. Təşəkkür edirəm Rəqsanə xanım, gəldiniz və suallarımızı cavablandırdınız. Minnətdaram, çox sağ olun. Media haqqında yeni qanun layihəsində nəzərdə tutulan yenilikləri Medianın İnkişafı Agentliyinin Hüquq Departamentinin direktoru Rəqsanə Kərimova ilə birlikdə müzakirə etdik. Sağ olun.